Bugün mənim üçün çox önəmli gündür. Yəqin elə bilirsən ki, ad gününü unutmuşam. Bugün səni görəcəm deyə o qədər sevinirəm ki, ürəyim atlanır. Həycandan üzülürəm. Sənin sevdiyin paltarımı geyinirəm. Həmişə deyirdin ki, dağınıq geyinirsən. Bugün sənin zövqünlə geyinəcəm. Gecikdən üzürlü sayarsın. Məni bilirsən də, tənbəllik deməzdim. Heç məsuliyyətsizlik də deyil. Nə bilim, xasiyyət. Son görüşümüzün üstündən nə qədər vaxt keçib. Çox darıxmışam, lap çox. Sözlə deyə bilmirəm. Bilirəm, vaxt ayırıb səni görməyə gəlmirəm deyə mənə acıqlısan. Bəlkə küsmüsən, bəlkə də sözümə də baxmayacaqsan. Haqqım var. Əsas odur ki, bugün səni görəcəm. Bu mənim üçün hər şey deməkdir. Sənin görüşünə gələndə dilim tutulur. Elə bil boğazımda bir düyün yaranır. Dodaqlarım kilitlənir. Səni görüb toxuna bilməmək o qədər pis təsir edir ki, içimi göynədir, ürəyim ağrıdır. Bilirsən, indiyə kimi sənin yerini doldura bilən olmadı ki heç. Arada bu dərdi tab gətirə bilmirəm. Gücüm çatmır. Amma sonra, bəlkə də xeyirlisi bu imiş deyib toxtayıram. Bəlkə də özüm aldadıram. Kədərə qalib gəlmək üçün. Yad birinin adama doğma ola biləcəyini səndən öyrəndim. O gündən bəri hər dəfə sən yadıma düşəndə, özümü günahlandırıram. Əlimdən etsin gəlmədi. Şəhərin demək olar hər bir məkanında yadda qalan xatirələrimiz var. Kaş o günləri yenidən yaşaya biləydik. Canını vətənə fəda etdin, əzizim. Dost itirməklə, candan bir parça qopulmuş həqiqətini indi anlayıram. Kədərin, üzüntün o gündən həyatıma şərik oldu. Doğmalarım qədər əziz qardaşım, məni tək qoydun, acı yaşatdın mənə. Amma qürurumun qarşısında aciz qaldı kədər. Amma cəsurluğundan, qəhrəmanlığından dastanlar yazdıqca könlüm fərəhləndi. Başımı dik tutmuşam. Sən kimi qardaşım olub deyə fəxr edirəm. Axı mən şəhid bacısıyam. Rahat yat. Din səmamızda, dalğanan bayrağımızda sən axtaracaqmışam.